Şeyler de belə gördü ki Azərbaycan əskəri, Azərbaycan zabiti hansı gücə, daxili gücə malikdir. Və onlar bir məsələni qeyd edeyim ki, 2-ci Qarabağ müharibəsində bizim əskərlər arasında bir dənə də olsun fərari olmadı. Amma Ermənistan tərəfindən 10 minə yaxın fərari olur. Bu da o deməkdir ki, Azərbaycan əskərinin zabitinin daxili o ruhu çox yüksək səviyyədə olmuşdur. Onlar hətta düşmənimiz belə qeyd edirdilər ki, biz Azərbaycan əskəri zabitin güllə ilə vururuq, onlar durub bir də bizim üstümüzə gəlir. Gör nə qədər bu insanların daxilində qurur varmış, düşmənə nifrət varmış, qisas varmış ki, onlar doğrudan da çəkilmədən, yaralansa da belə çəkilmədən yenə düşmənin üzərinə gedir. Bu da onu göstərdi ki, doğrudan da Azərbaycan əskərinin, Azərbaycan zabitin ümumiyyətə Ali Başkomandanın halk ilə ordumuzla birlikdə dəmir yumruq deyilən dəmir yumruq sayesinde yəni halkımız çok teşekkür ederim. Halk, ordu, Ali Başkomandan. Məhz bunların vəhdəti ilə doğrudan Azərbaycan elə bir qüvvəyə çevirdi ki, Azərbaycan olsun. Hətta o torpaqları hansı ki, indi 19-u sentyabrda azad olundu. Bir gün içərisində məhz Ali Başkomandanın apardığı siyasət nəticəsində o güclü itkilər olmadan 19-da bir dəfəlik Qarabağ müharibəsinə son qoyuldu. Bir daha şəhid ailələri qarşısında baş əyirik, onlara uzun ömür can sağlığı, şəhidlərimizə rəhmət diləyirik. Başınız sağ olsun, sağ olun.